Bu yollar tarix boyu dede-baba yolu olurdu. Daşlı, kəsəkli, geyib gəlməsi mümkün olmayan yollar. Bugünləri şuralar görürsünüz. Nələr gedir? Bir xırda bir kətdə Kürdüvan kəndində 4 dənə bunu ilə 4 dənə körpü düşür. Burada insanların maddi rifah halı nəzərə alınıb. Burada yolun çəkilişində gör nə qədər insan bu yoldan səmərə görəcək. Biz istehsal elədiyimiz kənd təsərrüfat məhsullarını rayon bazarlarına və şəhər bazarlarına aparıb çıxarda bilmirdik. Bu da bizə çox çətinliklə baha başa gəlirdi. Hal-hazırda görürsünüz ki, yol tikintisi davam edir. Bundan sonra inşallah biz istehsal elədiyimiz kənd təsərrüfat məhsullarını çox asanlıqla bu asfalt yol vasitəsilə bazarlara çıxa biləcəyik.